Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Lent.az xəbər verir ki, saat 13.18-də pilot həyəcan siqnali ilə Moskovadakı dispeçeri xəbərdar edir. 9600 metr yüksəklikdə hər üç mühərrik eyni anda dayanıb. Akkumulyatorlar sürətlə boşalır. Şturval güclə idarə olunur. Bundan sonra hər şey saniyələr içində cərəyan edir. 3 saniyə sonra 2 mühərrik işə salmaq mümkün olsa da, temperatur yüksək olduğundan böyük dövrlə işləyir. Təyyarə sırayışla irəli atılır və sürət artır. Komissiya sonradan müəyyən edib ki, əsas səndə 10 ton yanacaq olsa da, sərfiyyat səni qəfildən boşalıb. Səbəb yanacaq krantların səhvən bağlanmasıdır. Bu sonra baş verəcək. Qayda qəza baş verən təyyarəyə. Ehtiyat aerodromuna 65 km qaldığı üçün heyət açıq sahəyə enməyə qərar verir. Təyyarənin enəcəyi sahənin kənarı meşə zolağı idi. Qəza xəbərdarlıq sistemi şassini avtomatik olaraq açmışdı. Təkərlər yerə ilk toxunduqda 150 metr sonra maşın havaya qalxır. Bu vəziyyətdə 300 metr qət edərək meşədəki ağacları qırır. Sonra isə təyyarə ilk qalxdığı yerdən 800 metr məsafədə təkrar yerə çırpılaraq dağılır. Detallar ətrafa səpələnir. Üç yerə bölünən füzəlgazın bir hissəsi 1,5 km məsafədə tapılır. Hava gəmisində qəfil alışma baş verir. Ekipaj dərhal xilas etmək işlərinə başlayır. Sərnişinlərin kəmər taxması faciənin miqyasının kiçilməsinə yardım edir. Ümumilikdə 126 sərnişin və 8 ekipaj üzvü arasında cəmi 4 nəfər dünyasını dəyişir. Onlardan ikisi yanır, biri kreslo qarışıq zərbə ilə daşa çırpılır, biri tüstüdən zəhərlənir.